Azərbaycan Prezidenti İlham Əliyev ve xanımı, Heydər Əliyev Fondunun Prezidenti Mehriban Əliyeva, Serbiya Prezidenti Tomislav Nikolic ve xanımı Dragica Nikolic Heydər Əliyev Fonduna geldiler. Qonaqlar Azərbaycanın dahi oğlu, bugünkü müstəqil dövlətin memarı, Ulu Öndər Heydər Əliyevin adını daşıyan fondda fenomen şəxsiyyətin şərəfli ömür yolundan bəhs edən fotoşəkillərdən və digər eksponatlardan ibarət olan müzeyə baxdılar. Ekspozisiya ümumili liderin vətən sevgisinin, Azərbaycan torpağına ilvi bağlılığının dahi bir təsdiqidir. Serbiya prezidenti və xanımı dahi rəhbərin uşaqlıq illərinə aid fotolarla, təhsildə fərqləndiyini əks etdirən sənədlərlə, ölkəmizə rəhbərlik etdiyinə dair eksponatlarla ötən illərin yadigarı kimi böyük maraqla tanış oldular. Respublikamızın Dövlət Təhlükəsizliyi Komitəsinə, sonra isə Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinə rəhbərlik etdiyi dövrləri, ölkəmizin müxtəlif bölgələrində əməkçi insanlarla görüşləri əks etdirən fotolar yorulmaq bilmədən çalışan rəhbərin canlı obrazını yaradı. Azərbaycanın, eləcə də dünyanın tanınmış mədəniyyət və incəsənət xadimləri ilə görüşlərinin lentə alındığı fotolar dahi şəxsiyyətin çox şaxəli fəaliyyətindən xəbər verir. Dünyanın ən böyük dövlətlərinin rəhbərləri ilə keçirilmiş rəsmi görüşləri əks etdirən fotoşəkillər Azərbaycanın dahi oğlu, dünya şöhrətli siyasi xadim Heydər Əliyevin Azərbaycanın beynəlxalq birlikdə öz yerini tutması, ölkəmiz haqqında həqiqətlərin dünyaya çatdırılması sahəsində ardıcıl, məqsədyönlü siyasətinin həyata keçirməsinin ayrı-ayrı anlarından xəbər verir. Qonaqlar, ümumi liderin zəkasının bəhrəsi olan və indi onun adını daşıyan Bakı-Tbilisi-Ceyhan əsas neft ixrac boru kəmərinin maketi ilə tanış oldular. Tomislav Nikolic, Heydər Əliyev Fondunun xatirə kitabına ürək sözlərini yazdı. Qonağa xatirə hədiyyəsi təqdim edildi.